Gəncə hadisələrinə görə həbs olunub 6 ildən 9 ilə qədər həbs cəzası almış 7 nəfərdən biri Elvin Əliyev məhkəmə zalından azadlığa buraxılıb. Bu, avqustun 23-də Bakı Apellyasiya Məhkəməsində olub. Qərarə əsən məhkəmə Elvin Əliyevə 1 il cəza təyin edib, bu müddət də tamam olduğuna görə azadlığa buraxılıb. Məhkəmə digər 6 nəfərdən 3-ünün cəzasını 2 ilə, qalan 3-ününkünü də 5 ilə indirib. Təqsirləndirilən şəxslərə Cinayət Məcəlləsinin 220.2 və 315.2 maddələri ilə verilən ittihamlar həmin maddələrin birinci bəndinə tövcüf olunub. Yalnız 315-ci maddə ilə təqsirləndirilənlərə 2, digərinə isə 5 il cəza verilib. Sağ olsun dövlətimiz, hər şey ədalətli oldu, sağ olsunlar. Oğlunuz bundan sonra təhsilini davam etdirəcək? Bəli, bəli, təhsilini davam etdirəcək. Çıxır da heç nə. Nə qədər iş verir sizə hamısının oğlunuza? Neçəsini azadlığa buraxdılar? Təbrik edirik. Elvin, bir dənə Elvin çıxdı çölə, o bizlərə də 2 il verdilər. Qərar çox gözəl oldu. Bizim düşündüyümüz, biz bəraət istəyirdik, amma yenə də 2 il verdilər. 2 il verdilər. 8 ildən 2 il. Əlavə ali məhkəməyə müraciət edəcəksiniz yoxsa kifayət? Bəli, bəli, eləyəcəyik. 8 ay elə bil qaldı. 1-2 il verdilər, 1-2 ayda ücret çıxdı, gedi üstündən, 8 ay dedi qaldı. Yenə də biz Allahdan yenə də kömək istəyirik, yenə də istəmirəm balam bir gündə orada qalsın. Yenə də kömək istəyirəm uşağımın. 8 ayda məndən ötər elə bir 8 il gələcək. Balama yenə kömək yazandıq istəyirəm. Bugün Bakı Apellyasiya Məhkəməsində Gəncə işi üzrə mühakimə olunanların apellyasiya şikayətinə baxılıb. Məhkəmənin qərarı ilə İsmailzadə Yavər Azəroğlu, Məmmədov Zabil Qabiloğlu, Qarazadə Qəmbər Cabbaroğlu, Məhərrəmzadə İsa Yasinoğlu, Rüstəmov Aydın Arifoğlu, Yusifov Alim Vahidoğlunun həbs müddəti 2 ilə endirilib. İstintaq müddətinin 1 il 2 aya çıxıldıqdan sonra onların 10 ay cəza çəkəcəyi elan olunub. Mühakimə olunanlardan Əliyev Elvin Bəxtiyaroğlu isə məhkəmə zalından azadlığa buraxılıb. Milli Şuranın sədri Cəmil Həsənli proseslə bağlı fikirlərini səsləndirib. O açıqlamasında bildirib ki, həbs olunanların hamısı günahsızdır və onların hamısı şərlənərək həbs olunub. Deməli, bu apellyasiya məhkəməsində hökm oxunmalı idi. Dünən saat 3-də başlamalı olan məhkəmə xeyli gec başladı. Cəmsi 5 dəqiqə davam elədi. 5 dəqiqədən sonra müşavirə otağına getdilər və bir də iş vaxtı qutarandan sonra, saat 6-dan sonra müşavirə otağından qayıdıb elan elədilər ki, sabah saat 11-ə keçirildi məhkəmə prosesinin davamı. Bu gün də 11-də deməli başlamalı idi. Hələ 12 olub başlanmayıb. Adamları çox çətinliklə içəri buraxırlar. Çox gücləndirilmiş iş deməli Ədliyyə Nazirliyinin gücləndirilmiş iş rejiminə rejimi tətbiq olunubdu və İstər yoxlamalar, orada deməli valideynlərdən çox ədliyyə işçiləri var, nəzarətçilər var və arada deməli biz orada yarım saat, 40 dəqiqə oturandan sonra gəlib göstəriş verdilər ki, zalı boşaldı, məhkəmə ayrı otağa keçirilir. Burada Bakı Apellyasiya Məhkəməsinin öz prosesi olmalıdır, cəmaatı boşaltdılar. Və üzərindən bir 10 dəqiqə, 15 dəqiqə keçəndən sonra nə baş verdisə, təzədən cəmaatı yenə həmin otağa, boşaltdıqları otağa qaytardılar və indiyə qədər məhkəmədən bir soraq yoxdur. Həddindən artıq çox narahatdılar və mən hesab eləyirəm ki, bu Gəncə məhbus valideynlərinin aksiyasının çox ciddi şəkildə təsiri olubdur və sanki bütün deməli o proses hərbi hazırlıq şəraitində keçirilir. Keçirilir deyəndə 2 gündür məhkəmə cəmsi 5 dəqiqə iclas edir və bu adamlar demək olar ki, günahsızdır. Bunlara ssenariləşdirilmiş bir cinayət işi üzrə ittiham irəli sürülübdür. Heç birisinin günahı yoxdur. Mən bunların məhkəmə proseslərində iştirak eləmişəm və hamısı hakimdən, prokurordan soruşur ki, cənab hakim, cənab prokuror, mənim günahım nədən ibarətdir? Bunu bizə izah edin və ondan sonra bizim mühakimə edin. Bunlara son dərəcə ağır işgəncələr veriblər və deməli, hərəsinin üzərinə çox ağır maddələr qoyublar. Dövlətin konstitusiyon quruluşunu devirmək və s. kimi ağır maddələr qoyublar. Bunlar, o lentlər göstərildi. Lentlərdən aydın oldu ki, bu orada bir Balakişiyev, Rəşad Balakişiyev adında adam
xəncərlə meydanda dolanıbdı və o polislərin öldürülməsində şəxsən həyata keçirilibdi və təəssüflər olsun ki, bu əməliyyatı yerinə yetirməyə heç kəs ona mane olmuyordu. Halbuki orada gücləndirilmiş polis dəstəsi olub ki, və heç kəs mane olmuyor ki, bu adam əlində xəncər bu cinayəti törətməsin və cinayətin izini itirməkdən ötürü də onu sağ-salamat tutublar, sonra güllələyiblər. Bunu da deməli məhkəmədəki şahid ifadələri təsdiq etdi və ən acınacaqlısı budur ki, bu adamları günahsız şəkildə mühakimə edib, necə deyirlər, gəncəyə süpürgə çəkirlər. Yəni, laf qalıb deyək ki, adamlar icazəsiz aksiyada iştirak edirlər. Bu icazəsiz aksiyanın günahı nədir ki, bu adamlara həmin cəzanı vermək lazımdır. Bu aksiyanın günahı, icazəsiz aksiyanın günahı bəlli bir deyək, müddətdə inzibati xətalar məcəlləsinə görə bunların günahlandırılmasıdır. Bu bədbəxtləri deməli həm bunlara saxta cinayət işlədiblər, həm vəhşicəsinə döyüblər. Bunların böyük bir hissəsinin xəbəri yoxdur. Bunlar parkda gəzən olub, parkdan keçən olub, tamaşa etməyə maraq göstərənlər olubdur və indi hamısın dövlətin konstitusion quruluşunu devirməyə cəhd kimi sənədləşdirilib. Bu formada deməli bunlarla bağlı bax bu məsləhətə prosesi indi davam edir. Rusiyanın istehsalı olan və döyüş şəraitinin ekstremal situasiyalarına tav gətirməyə hesablanan MiG-29 hərbi təyyarəsinin quş və ya quş dəstəsi ilə toqquşma nəticəsində qəzaya uğramasının ehtimalı çox cüzidir. Bunun müsahibəsində Rusiyanın əməkdar sınaqçı pilotu MiG təyyarələrini sınaqdan keçirən peşəkar mütəxəssis Maqomet Tolboyev bildirib. Quş və ya quş dəstəsi ilə toqquşaraq MiG-29 qəzaya uğraya bilərmi sualına Rusiyalı pilotun cavabı belə olur. Yox, yox. Bu nağıldır. MiG-29 heç vaxt quşlara görə qəzaya uğramayıb. MiG-29-un iki mühərriki var. Hətta mühərriklərdən birinə hansısa quş girərsə, ikinci mühərrik işləyir. Quş quşdur da, təyyarənin qanadına və ya quyruğuna dəyə bilər və ya mühərrikə girə bilər. Kiçik bir quşdursa mühərrikdə doğranıb üyüdüləcək. İri quşdursa mühərrik dayana bilər. Lakin bütün bunları yalnız sənədlər əsasında, qara qutunun məlumatları əsasında demək olar. Sənədləri görmək lazımdır. Sənədləri təqdim etsəniz, dərhal sizə məlumat verə bilərəm. Maqomet Tolboyev şəxsən özü MiG-29 təyyarələrini sınaqdan keçirdiyini bildirib. O MiG-29 təyyarəsinin katapult oturacaqla təchiz olunduğunu vurğulayıb. Bu, əla bir katapult oturacağıdır. KS markalı xilasedici oturacaq adlanır. Bu cihazın müəllifi Guy Severindir. Bu oturacaq katapult hər kəsi sıfır hündürlükdən belə xilas edə bilər, deyə Tolboyev əlavə edib. Onun qənaətincə görünür, elə bir hadisə baş verib ki, pilot katapultdan istifadə edə bilməyib. Mərhum pilot Rəşad Atakişevin qaynatası Qabil Hüseynlinin sözlərinə görə pilotun bədəninin hissələri deformasiya olunmuş halda tapılıb. Əvvəlcə bir ayağı, sonra isə təyyarənin gövdəsindəki oturacaqda bədənin digər hissələri aşkar olunub. Bununla bağlı Maqomet Tolboyev xatırladıb ki, təyyarə suya dəyəndə təyyarəyə dəyən zərbənin təsiri olduqca güclü ola bilər. Belə bir qanun var. Torpaq sıxıla bilər, su isə heç vaxt sıxılmaz. Suyun zərbəsi dəhşətli olur. Tolboyevin ehtimalına görə görünür, pilot katapultdan istifadə etməyib. Təyyarəsi suya çırpılıb və nəticədə dəhşətli gücdə zərbəyə məruz qalıb. Maqomet Tolboyev Sovet və Rusiya hərbi pilotu, Rusiya Federasiyasının fəxri sınaqçı pilotu, sınaqçı kosmonavtdır. Onun general-mayor rütbəsi var. Rusiya Federasiyasının qəhrəmanı fəxri adına 1992-ci ildə layiq görülüb. Xatırladaq ki, hərbi hava qüvvələrinin MiG-29 təyyarəsi iyulun 24-də təlim məşq uçuşları keçirərkən radarlardan yoxa çıxıb. Müdafiə Nazirliyinin açıqlamasında bildirilir ki, hərbi təyyarə Xəzər dənizinə düşməzdən əvvəl havada yad cisimlə, quş və ya quş dəstəsi ilə toqquşub və pilot Rəşad Atakişiyev xəsarət alıb. Avqustun 22-sində Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Ceyhun Novruzov Səbai rayon məhkəməsinin hakimi Azər Tağıyevin qərarı ilə 10 sutka müddətinə inzibati qaydada həbs olunub. Axı cəbhədən verilən məlumata görə Ceyhun Novruzov inzibati xətalar məcəlləsinin 510-cu maddəsi ilə ittiham olunur. Axı cəbhə Novruzovun saxlanmasının səbəbini onun həm sosial şəbəkələrdə, həm də qonşularının arasında siyasi fəallığı ilə əlaqələndirir. Avqustun 21-də isə Axı cəbhənin Salyan rayon şöbəsinin üzvü Elzamin Salayev polis tərəfindən saxlanılaraq İnzibati xətalar məcəlləsinin 510-cu maddəsi ilə 50 manat məbləğində cərimələnib. Salayevin sözlərinə görə onu ünvansız söyüş söyməkdə ittiham ediblər, səbəb onun rayonda yaşayan şəhid ailəsini müdafiə etməsidir. Avqustun 20-sində isə AXCP-nin daha iki fəalı həbs edilib. Fəallar Səhlədar İskəndərli 60 sutka,
Vilayət Məmmədov isə 30 sutka həbsə məhkum ediliblər. AXCP Gənclər Komitəsinin sədri Emin Səlimov partiya fəallarının hamısının siyasi mövqeylərinə görə şərləndiyini bildirir. Son bir həftə ərzində Azərbaycan Xalq Cəbhəsi Partiyasinə qarşı təzyiqlər yenidən başlamışdı, xüsusilə bu repressiya həbslər müstəvisində. Partiyamızın gənclər fəallarından Səhədar İskəndərli və Vilayət Məmmədov, eyni zamanda Ceyhun Novruzov artıq sutkalıq həbsə məhkum edilmişlər. Səhədar İskəndərli bildiyiniz kimi şəhərin mərkəzində təkidamlıq aksiya keçirdiyi zaman o polis nəfərlər tərəfindən saxlanıldı və barəsində 2 ay müddətində həbs seçildi. Və Vilayət Məmmədovun da həbsi qeyd olunur ki, güya o Facebookda müəyyən sərt yazılarla diqqət cəlb edib. Ceyhun Novruzov da qurama bir işlə sanki bir yeni bir maddə üzə çıxıb, üzə duruzmaq qonşuları ki, şikayət var qonşulardan bu maddə ilə belə 510-cu maddə, yəni xırda xuliqanlıqla həbsə məhkum edilib 10 sutka müddətində. Partiyanın Səlyan rayon şöbə fəalı Əlzamin Salayev cərimə olunub 50 manat məbləğində və bizə son verilən məlumata görə partiyamızın Şəki rayon fəalı Mübariz Əbdülkərimov da dünən axşam saatlarında Şəki rayon polisinə aparılır və hələ də məlumat yoxdur, bu saatlarda məhkəməyə çıxarılmalıdır. Ümumilikdə artıq partiyamıza son dövrlər, həbslər artan xətlə, templə getməkdədir. Bunun səbəbləri aydındır ki, bu qarşıdan gözlənilən böyük tədbirlər, partiyaya olan müraciətlərin təqdimatının edilməsi, xüsusilə sosial şəbəkələrdən, Facebook və YouTube üzərindən bu təqdim etmələr həyata keçirdirir və təbii ki, bu əsas həbslər bununla bağlıdır ki, insanlarda bir qorxu yaratsınlar, yenidən bir canlanma müşahidə olunur bu təşkilatlanma istiqamətində. Bu canlanmanın qarşısını almaq üçün bu həbslər xüsusilə bu məqsədlə hər dəfə həyata keçirilir və təbii ki, bunun səbəblərindən digəri də bunu qeyd etmək lazımdır ki, qarşıda gözlənilən tədbirlər, xüsusilə meydan tədbirləri, mitinqlər gözlənilir ki, payız aylarından başlaya bilər və tempi indidən aşağı salmaq insanlarda yenidən bir xof yaratmaq ki, qarşıdakı aylarda meydana həvəsli şəkildə çıxmasınlar, insanlarda bir qorxu yaransın. Bununla bağlama mümkündür. Amma eyni və ümumiyyətlə demək olar ki, Xalq Cəbhəsi Partiyası ilin 4 bir fəslində, 12 ayında hər dəfə hədəfdədir. İnsanlar bilirsiniz ki, bizim partiyanı seçən insanlar müəyyən bir təqiblərə məruz qalırlar. Bizim rayon təşkilatları öz iclaslarını keçirə bilmirlər. Son bizim yubiley tədbirində bizim təşkilatın hansı hədəflərə məruz qaldığını bilirsiniz. İstəyir yubiley tədbiri, istəyir rayon şöbələrinin keçirdiyi bizim yubileylə bağlı görüşləri dağıdırdılar, basqılar edirdilər və bu da onun davamıdır ki, artıq sutkalıq mərhələsi gəlib çıxdı. Bir neçə ay idi ki, partiyadan sutkalanlar yox idi. Müəyyən bir gözlənti də bəlkə yaranmış kimlərdə desə, bəlkə artıq bu hakimiyyət müəyyən bir reformalara gedir. Sutkalıqlar artıq keçir quru bir təzyiqlərlə, məkanlardan çıxarılmaqla, qovulmaqla yekunlaşacaq bu təzyiqlər. Amma göründüyü qədər hakimiyyətin qorxusu canından çıxmayıb. Son mitinqdən artıq 6-7 ay keçməyinə baxmayaraq, xalqın aqressiyasının həmən qalınması, insanların bu rejimdən, hakimiyyətin etirazının eyni dərəcədə qalınması, əksinə artan templə getməsi hakimiyyəti görünür bu tədbirə həyata keçirmək məcbur edib ki, yenidən əsas alternativ kimi Xalq Cəbhəsinin onun strukturlarını zəiflətmək, onun elementar toplanma imkanını məhdudlaşdırmaq və ən fəalları hədəfə seçməklə partiya axının sürətlənməsinin qarşısını almaq. Saxanı kimdir? Əlbəttə, pomidor deyil bu, kartofdur 2 manata, bahadır. Barədə fikirləşir məhəllədir. Qiymət bahadır. Qiymətləndirmək lazımdır. Yayın ortasında 2 manata kartof. Baş nazirin müavini Əli Əhmədovun avqustunun 22-sində bazarda kartof satıcısından qiyməti soruşandan sonra yayın ortasında 2 manata kartof olmaz replikası media və sosial şəbəkələrdə müzakirə predmetinə çevrilib. Əli Əhmədov həmin gün Kənd Təsərrüfatı Naziri İnam Kərimovla Bakıda Kənd Təsərrüfatı Yarmarkası, Kənd Təsərrüfatı Məhsullarının ənənəvi satış bazarı, Yaşıl Bazar və paytaxtdakı supermarketlərdən birinə baxış keçirib, bir sıra məhsulların qiyməti ilə maraqlandılar. Ümumi yanaşdıqda bu yay yalnız kartof deyil, bir çox meyvə tərəvəz məhsullarının da qiymətlərində artım müşahidə olunub. Real Partiyasının İdarə Heyətinin üzvü iqtisadçı ekspert Natiq Cəfərli bununla bağlı Facebook sosial şəbəkəsində yazıb ki, Əli Əhmədov Sovet dövründə böyüdüyündən azad və rəqabətli iqtisadiyyatı qiymətin formalaşmasında iqtisadi qanunların rolunu anlaya bilmir.
Baş nazirin müavini kartofu niyə baha satırsız deyə bilməz. Sual kartof niyə bahadır olmalıdır. Yəni qiymət nəticədir, səbəb deyil. Ağıllı hökumət nəticədən danışmır, səbəbləri aradan qaldırmaq üçün təşviq proqramları hazırlayır. Səbəblər isə çoxdur. Zay və məntiqsiz idarə etmədən tutmuş ölkədə əkinə yararlı torpaqların azlığına, suvarma problemlərinə qədər. Bunun üzərinə gömrük rəzalətini də gəlin. Bu problemlər haqqında düşünün, satıcıdan əl çəkin. Gedin işləyin. Statın sonu. Demokratik Azərbaycanı seç hərəkatına üzv olan azərbaycanlı siyasi mühacirlər avqustun 23-də Almaniyada növbəti etiraz aksiyası keçiriblər. Bu dəfə onlar Almaniya cəmiyyətinin kütləvi informasiya vasitələrinin diqqətini Azərbaycanda insan hüquqlarının pozulmasına yönəltmək məqsədi ilə Koblenz şəhərində toplaşıblar. Aksiya təşkilatçılarından biri Rövşən Cabbarovun verdiyi məlumata görə siyasi mühacirlər iyunun 28-dən Almaniya kütləvi informasiya vasitələrinin redaksiyaları qarşısında etiraz aksiyası keçirir, siyasi məhbus problemi haqqında məlumat verirlər. Azərbaycanda toplaşmaq, mətbuat və ifadə azadlığı ciddi şəkildə məhdudlaşdırıldığı bir vaxtda siyasi mühacirlər beynəlxalq cəmiyyəti siyasi məhbus, korrupsiya və məmur özbaşınalığı problemi haqqında məlumatlandırmağa çalışırlar.